İskender 9K720. Rusya Federasyası'nda istehsal olunan kısa mesafeli ballistik raket sistemidir. Bu raketler 500 km mesafeden hedefe 100% dəqiqlikle zərbə endirir və nüvə başlığı da daşıya bilir. Rusya hərbi sənayesi İskender M raketlerini daha da təkmilləşdirib və onun hədəfi vurma dəqiqliyini artırıb. Hazırda İskender M Rusiyanın ən güclü operativ taktiki raketleri hesab olunur. Kompleks 2 raketlə təchiz olunur. Birinci raketin buraxılmasından cəmi 1 dəqiqə sonra ikinci raket start götürür. İskender M2 raketin eyni şaxtada quraşdırıldığı yeganə kompleksdir. Raket hədəfə çatana qədər komanda mərkəzindən idarə olunur.